sağ qalan xərçəng xəstələri müflis olur. Xərçəngin fiziki təsirləri müasir müalicə ilə sağaldılsa da, maliyyə nəticələri ağır və acınacaqlı olur. San Fransiskoda Amerika Cərrahlar Kollecinin klinik kongresində təqdim edilən iki yeni araşdırmaya görə sağalan xərçəng xəstələri müflis olur. Tədqiqatlar haqqında Bostondakı Beth Israel Dickens Tibb Mərkəzinin və Harvard Tibb Məktəbinin tibb elmləri doktoru Benjamin James məlumat verib. Birinci araşdırmada 99.175 pasiyentin Massachusetts Xərçəng Reyestrindən və Experian Kredit Bürosunun məlumatlarından istifadə edilib. CD kisəsi, qaraciyər, ağciyər və kolorektal xərçəngdən sağ qalanlar arasında müflis olanların sayı daha çox nəzərə çarpır, deyə məlumatda bildirilib. İkinci araşdırmada isə Massachusetts-də 7.227 kolorektal xərçəng xəstəsi nümunəsindən istifadə edilib. Məlum olub ki, yalnız əməliyyat olan pasiyentlər kimyoterapiya keçən xəstələrdən daha çox maliyyə çətinliyi yaşayır. Qarışıq müalicə alan xəstələr, yəni həm cərrahiyyə, həm də şua terapiyası keçənlər isə ən acınacaqlı halda olanlardır. Doktor James bildirib ki, xərçəngin müalicəsindən yaranan maliyyə yükünü nəzərə alınmalı, xəstəliklə mübarizə aparanlar üçün geniş siyasi dəyişikliklər və islahatlar edilməlidir. Sonda tədqiqatın rəhbəri maliyyə təhlükəsizliyi xərçəng müalicəsində prioritet olmalıdır deyə vurğulayıb.